Və mənim səhərdimizdə bizim hörmətli qonağımızı və rəqqaslarımızı təqdim edəm. Qonağımız Azərbaycan Dövlət Akademik Rəqs Ansamblinin bədii rəhbəri Xalq Arşdır Rüfət Xəlilzadədir. Rüfət müəllim, siz də bizim bu rəqqaslarımızı təqdim edəcəksiniz. Deməli mən ilk növbədə xalqımızı salamlayıram, sabahınız xeyir olsun deyirəm. Bizim Dövlət Rəqs Ansamblimizin solistləri Alina xanım və Anar bəy. Çox gözəl. Çox belə şöklə, zövqlü formada rəqs etdiniz. Nazərləməni biz izləyirik. Həbir rəqsi ki, bizim rəqslərimiz, rəqs nümunələrimiz həm quruluş və etibar ilə, həm səslənmə, həm belə tərtibat etibar ilə izləyirsiniz, izləyirsən. Çünki bu dərin ənənələrə malikdir. Əminə Dilbazer, Rosa Şəhrəliyova, Rəhimə Məmmədova, Əli Baba Abdullayev, Hüseyn Yağan Məmmədov. Bu nə qədər bu ənənələr və bu gün nə dərəcədə bax Mağana və Rəqs ansamblinin hansı ki, biz onların ənəllərini izləyirik. Daha ki, bax o sənətlərin, o ənəllərin bizə necəcə davam etdiririk, bax bizim bu gənçlər. Sözün həqiqi mənasında bu elə bir sənətdir ki, bu bizim xalqımızın mən deyərdim ki, canlı tarixidir. Və biz rəqqas olaraq, balet meysteri olaraq mütləq xalqımızın adətini, ənənəsini, milli qiymətlərini, musiqisini, riaksiini bu sənətdə saxlamalıyıq, yaşatmalıyıq. Yaşatmalı Siz fikirlədirsə mən neçə növ incisənədə aid olan səhnəni rəqsdə, yəni cəm etdim. Həqiqətən də rəqs elə bir sənətdir ki, burada biz bütün Azərbaycan ruhunu, Azərbaycan xalqına aid olan bütün varlığı biz bu sənətdə görürük və biz mütləq olaraq bizim Azərbaycan səhnə xalq rəqsinin banisi olan Əliboğlu -Ban Məmmədullayevin bu sənətdə böyük rolunu, böyük zəhmətini, çünki bu insan səhnə rəqsi olmadığı halda əldən-obadan xalq rəqsini səhnəyə gətirdi və bizim Hal-hazırda məşğul olduğumuz, yeləndiyimiz, yəni peşəni bir sözlə, yəni ki, sənət kimi davam etdirisiz bu. Bilirsiniz nədir bu? Bu bizim, də, bu bizim mütləq olaraq Hı. borcumuz. Onları yaşatmaq. Onların irsini, həqiqi Azərbaycan rəqsinin irsini yaşanmaq və gələcək nəsillə çatdırmaq. Bax elə adını vurğuladığımız o peşəkar rəqqaslarımız, pedaqoqlar kimi, e, burada önəmli məqam e, rəqsi sadəcə Musiqi səssəndə davranış, nə bilim əl atdım, oynadım deyil. Bunun çox dərin mahiyyəti var. Bunun üçün görək məcərrəq qaz həm musiqini də dərindən bilməlidir, ritmi də yaxşı bilməlidir. Xüsusən də muğamatı yaxşı bilməlidir, deyilmi? İcazə verirsinizsə mən yəni sözünüzə bir, yəni qüvvət olarağı deyim. Rəqs sadəcə əlqol sallayıb rəqs etmək deyil. Rəqs böyük bir fəlsəfədir. Çünki rəqs edən insan, xüsusən xoreoqrafla mütləq olaraq Azərbaycan tarixini gözəlməlidirsən. Bir xalqın mədəniyyətini, tarixini, adətini, ənənəsini bilmədən heç vaxt düzgün dürüst rəqs səhnəyə, yəni Amma o elementlərimizə bəzən bir də görürsən ki, tutaq ki, rəqs zamanı ə, bizim rəqlərə və ya yəni, kənar xalqların tutaq ki, elementləri daxil olur. Məsələn, tutaq ki, ə, Azərbaycan rəqsi şimali Qafqaz xalqlarının elementləri və ya Maldav rəqsinin elementində bu kimi yeniliklərə siz necə açıqsınız? Bu əslində bu yenilikdir. Mən deyərdim ki, bu cinayətdir. Çünki bizim xalqımızın mədəniyyəti o, dər o dərəcədə zəngindir Hı. ki, bizim heç bir xalqın rəqsinə, yəni ehtiyacımız yoxdur öz rəqsimizə yenilik gətirək. Çünki bizim əla bir dənə Naxçıvan bölgəmizi götürsən, 100-dən çox şərurda, 100-dən çox yallın olması yallı var. var. Bizim hər bölgəmizin özünə xas rəqsləri var, musiqisi var, adəti var, ənənəsi var. Və biz bizim milli geyimimizi götürsük, bütün sözünüz dediyiniz kimi Şimali Qafqaz Hı -hı. bu günləri bizim dədəbabamızın milli geyimi olan çuxanı giyinir. Hı -hı. Və bu bizim azərbaycanlılarımızın, bizim azərbaycan türklərinin elə milli geyimidir. Və Hı -hı. mən onu da xüsusən istəyirdim, yəni xalqımız bilsin ki, Qafqazda Şəki Xan Sarayı kimi ikinci bir tarixi abidə yoxdur ki, orada bizim milli geyimlərimiz, milli papağımız, xəncərimiz. İndi düzdür, burada məsələn, iyillər rəqsində, yəni qaytağı rəqsində biz başlığı da taxırıq. Yəni ki, ikinci belə bir Dövlət yoxdu ki, millət yoxdu ki, onun belə tarixi ab-i. Həmçində xanımın geyimi, Həm yəni bilirsiniz, biz həqiqətən dövlət rəqs ansamblində böyük islahatlar etdik. Yəni bizim milli geyimlərimizdə bir zamanlar, yəni ki, bu da bizim mənfur qonşulardan, yəni yəni irəli-gəlik, onlar bizim milli geyimlərimizə biraz dəyişikliklər etmişdilər. Kişilərin geyimlərinə gül çəkilər, xanımların geyimləri biraz daha açıq-saçıq idi. Biz onu olduğu kimi yəni ki səhnə variantında, hə. amma ki tarixə əsaslanaraq. Çünki bilirsiniz, yaponların milli geyimi olan yəni kimonoya səmbirlənə nöqtəni belə əlavə edə bilməzsən. Əlavə eləsən artıq ə, o, o mahiyyətini itirəcək. Həm də onlar üçün xalq olaraq bu cinayət hə. olur. Bəs biz niyə öz milli geyimlərimizə daha dürüst hə. yanaşmırıq? Bu yanaşırıq. il yarım, 1 il dedik ki, bu pandemiyaya var idi. Bizim fraqqa sağlamız nə ilə məşğul adlar? Məşq edirlərmi, nə edirlər? Bu hansı formada davam edir? Yox, söz yox ki, siz indi nəzər yetirir. Rəqqaslarımız formadadılar. Düzdür, çox çətindi. Çünki rəqs elə bir peşədir ki, biz hər gün 4 saat, 5 saat olur, 6 saat öz üzərimizdə işləyirik. Çünki bu elə bir sənətdir ki, mən deyim ki bir gün iki gün ara verdikdə artıq insan formadan çıxmağa başlayır. Sonra necə? Evdə məşq edərlərmi yoxsa məcburen, necə məcburen indi Hı? işçilər hər yer öz formasına saxa. Adətən 29 apreldə elə bizdə də bizə daxil olmaq bir çox ölkələrdə rəqs festivalları keçirilir. Hə. Bakı Kubo olsun, məsələn, Fransa, Amerika, bir çox ölkələrdə də bizdə də o başdırırdı. Mən belə bir sualı sistem irad etmək istəyirəm. Bax bizim milli rəqs sənətlərimizi siz çox peşəkar şəkildə daşıyırsız, yaradırsız, yəni saxlayırsız bu ədəbi. Bax, bu gün Azərbaycanda çoxlu rəqs növləri populyardır. Tutaq ki, Braziliya rəqsləri olsun. Samba ə, və ya qəd Arjantinanın o yəni tango rəqsi çox populyardır. Olsun Kuba rəqsləri tutaq ki. Ə, salsa, rumba, cha-cha çox populyardır. Eee və bunlar ə, bu xalqlar elə edə biliblər ki, bu rəqslər bütün dünyada populyardır. Yəni bu gün hər hansı bir Azərbaycanlı Braziliya ilə çıxıb samba ilə rəqs edə bilər ki, bəlkə də Braziliyalı deyəcək bu. Biz nə edə bilərik ki, Azərbaycan rəqsləri də dünyəvi ola bilsin. Yəni Tutaq ki, samba burada rəqs eləyə biliriksə, Braziliyadan olan hər hansı bir tutaq ki, bir şəxs tərəkatəməni də ifa edə bilərsən. Bu haqqda bir düşüncən var? Çox, nə? çox gözəl sualdır. Yəni biz hal-hazırda Azərbaycan Dövlət Rəqs Ansamblində yeni Hı. proqram hazırlamışıq və o proqram həqiqətən də mən onu xüsusən istəyirdim, yəni bizim xalqımız bilsin ki, ümumi Qafqaz üzrə ilk dəfə milli xalq rəqslərinə ibarət olaraq palet tamaşası. Hı -hı. Yəni 40 dəğəliqlik çoroqlu tamaşası biz hazırladıq və biz ondan sonra İstanbul'a, bizim Türkiyədə böyük, yəni səfərimiz oldu. Hı -hı. Çin səfərlərimiz oldu. Mən inandırım sözü ki, Çin Çində olan xalq bu bizim rəqslərimizi görüb deyirdilər ki, bu nə bizə məlum olmayan Hı -hı. gözəl bir mədəniyyətdir. Demək bu bunu daha çox təbliğ etməliyik, elə? Əgər mən, mən inandırım sözü ki, biz əgər mütəmadi olaraq 3 il ərzində bu Hı -hı rəqslərimizi yöy səfərlər elə söyür. Mən Azərbaycanı çox gözəl şəkildə biz dünyaya. O zaman postpandemiya dövrünü gözləyək, bu bitsin və necə ki, tutaq ki, ə, Ərəb rəqsəri ekzotik xarakterdən artıq bütün dünyada oriental rəqs eləyirlər. Bizim rəqslərimizdə elə sizin dediyiniz ki, o elementlər, o zəngliyə məhalikdir ki, heç də həmin adın çətdiyimiz rəqsərdən geri qalmır. O uğurlar istəyirik. Və isərdik ki, naz eləmədən sonra daha bir gözəl rəqs izləyək.